Bakı Şəhər Mədəniyyət Baş İdarəsinin təşkilatçılığı ilə Maştağa Mədəniyyət Mərkəzində qonağımız var. Layihəsi çərçivəsində bu dəfə xalq artisti Brilliant Dadaşova ilə görüş keçirildi. Peki görüş ənənəvi tədbirlərdən biraz fərqlənirdi. Superstar daha çox ifalara üstünlük verdi. Bir saat boyunca ən sevilən və unudulmaz hitlərini bir-bir səsləndirən xalq artisti gələn hər kəsin zövqünü və ruhunu oxşamağı bacardı. Daha sonra superstar həyat və fəaliyyətindən yaradıcılıq uğurlarına söhbət açdı. Ona ünvanlanan bütün suallara tam səmimi şəkildə cavab verdi. Başlardan danışdım, onu demədim ki, mən kiçik yaşlarından Rusça divişlik deyirlər, Amerikalılarda hindi görürük, qadınlar bir yerə yığışır, kişilər bir yerə yığışır. Amma bu bizim mədəniyyətimizdə köklərdən var. Və o qadın toylarına mən gəlirdim. Maştağa kızları ən gözəl rəqs edən. Görüş Yaşa Azərbaycan mahnısı ilə yekunlaşdı. Fərqi yoxdur. Tamaşaçımız yəni bütün müğənnilərimizə qarşı istiqanlıdırlar. Mənim çox bu xoşuma gəlir. Yəni musiqini sevirlər. Bizim tamaşaçımız musiqiyə dəyər verir. Cana yaxındır. Nə bilim, mən elə belə görürəm bizim tamaşaçılarımızı. Yəni illərdir bizim tamaşaçımız dəyişmir. O musiqiyə olan onun sevgisi, hörməti, məhəbbəti, yəni bu mənəvi dəyərlərlə bağlıdır yəqin ki, bizim tamaşaçılarımız o mənəvi dəyərlərə çox yəni fikir verirlər. Qeyd eləyək ki, qonağımız var layihəsi hələ bir neçə gün ərzində davam eləyəcək.